30-cu sualda K açarını qapadıqda S1 kondensatının yükü necə dəyişir? Fikir versəniz, tutumlar eynidir. Yəni, bu da S idi, bu da S idi. İlk öncə, əgər açarımız açıq olarsa, göründüyü kimi bunların heç bir mənası olmur. Sadəcə naqili bağlamışıq və istifadəsiz qalır. Və cərəyan öz gedişini tamamlaya bilir. Və bu hissələr bir-birinə ardıcıl olur. Yəni, ardıcılda da əgər S-lər eynidirsə, ümumi tutumumuz S/2 olur. Əgər biz bu hissəni qapadarıqsa, artıq cərəyan maneəsiz yolu sevdiyi üçün, fərz edək ki, bu hissədən axırsa, gəlib S1-dən keçdikdən sonra S2-dən keçməyə ehtiyac duymur. Yəni, maneəsiz yolu tamamlayaraq dövrəni başa vurur. O zaman artıq bu hissə sıradan çıxır, yəni bir dənə dövrədə S-imiz qalır. Yəni, S/2 yox, S olur. Göründüyü kimi S/2-dən S-yə gəlmək 2 dəfə artım deməkdir tutumda. Tutum 2 dəfə artırsa, Q bərabərdir su düsturuna görə U-muz konstantdır. S-imiz də 2 dəfə artarsa, yükümüz də 2 dəfə artmış olar. Cavab olar Y variantı. Növbəti sual. S1 kondensatın lövhləri arasında D dielektriki daxil etdikdə kondensatın külələri arasında gərginlik üçün hansı münasibət doğrudur? Baxın, birinci kondensatın içərisində hər hansı bir mühit yaradır, amma ikinci kondensatora heç bir şey eləmirik. Yəni, burada S-də heç bir dəyişiklik olmur. Yəni, S2 olduğu kimi qalır. Lakin S1-də dəyişiklik gedəcək, çünki düstur epsilon 0 S/D-dir. Əgər biz bura hər hansı bir içlik daxil ediriksə, epsilonu artırmış oluruq. Çünki hava kondensatında epsilon 1-dir, yəni qiyməti 1 olur, amma hər hansı bir mühit daxil edəriksə, ən kiçik havada olduğu üçün epsilon artmış olur. Artarsa S-imiz də artmış olur. Digər tərəfdən, göründüyü kimi O konstantdır və S bərabərdir Q böl O düsturumuzda bildiyimiz kimi var və bu düsturdan göründüyü kimi U S-imizdən tərs asılıdır. Lakin hər iki kondensatordakı gərginliklərin cəmi, bilirik ki, şərtində də ardıcılda ular toplanmalıdır, lakin burada hətta konstant olduğu qeyd olunur. Göründüyü kimi burada S-imiz artır. S artırsa U-muz azalmalıdır. U-muz azalırsa, baxın, U1 azalırsa, bu qiymətin sabitliyinin saxlanılması üçün U2 artmalıdır. Yəni, belə başa düşə bilərik. Məsələn, 3 üstə gələk 2 bərabərdir 5 cavabıdırsa, U1-imiz azalıb fərz edək ki, 1 olursa, cavabın yenidən 5 qalması üçün cəmin, bu artıb neçə olmalıdır? Olmalıdır 4. Yəni, bir azanı digər artmalıdır konstantlığını qorumaq üçün. O zaman O1-imiz azalırsa, O2-miz artmalıdır. Yəni, O1 azalar, O2 artar. Növbəti test, yəni 32-ci testlə bir öncəki testlə eyni qaydada həll olunur. S1 kondensatının lövhələri arasındakı şüşə təbəqəni çıxarsaq, sanki bunun içərisində öncədən qoyulmuş belə bir mühit var idi, şüşə təbəqəsi və biz bunu çıxarırıq. Çıxaranda da epsilon 0 S/D düsturuna əsasən epsilon azalırsa dielektrik nüfuzluğumuz S də azalır. Yəni, S1 azalacaq. S1 azalır və bayaq qeyd etdiyimiz kimi S bərabərdir Q böl O düsturuna görə S azalırsa, O artmalıdır. Yəni, O1 artacaq. Və onun konstant qalması üçün O1 artırsa, O2-miz yenidən azalmalıdır.